Evet, başka soru? Buyurun. Babamın nereleri ve tüy çekeliği günün kabiliyatı zadı olduğunu görüyorum size. Babanız sizi seç otobüsleri beraber seçmiş gibi olur. Oğlum oğlum çok sağ olun. Hürmetli alimimize minnettarım. Çok güzel bir sual verdi. Benim babamın elə mənim öz gördüğüm vaxtda bir 40 nəvəsi var idi. Özü də 90 yaşa gəldi. Deyirdilər ki, Şamil kişi hansı nəvəni çox istəyirsən? Deyirdi Zəlimxanı. Deyirdilər o şairdir, şöhrətimi də gördü, yəni o vaxtları gördü. Dedi ona görə dedi yox. Üç şərtə görə onu çox sevirəm. Yəndə doymur. İşləyəndə yorulmur, danışanda mızıldamır. Ona görə onu çox sevirəm. Deyir ki, yəni hörmətli qardaşımın fikrinə qüvvət deyirəm, qurumuş çay öz keçmişinə minnətdarlıq eləyə bilməz. Əgər ləngərlənə-ləngərlənə, özünü dağa-daşa çırpa-çırpa, qayaların ciyərini sökə-sökə, palıdın gökünü tərpədə-tərpədə dağ çay gəlirsə, bil ki, o qar suyu deyil, onun suyu dağın altından gəlir. Amma elə görürsən bir sıska su gəlir, yayın günü gələndə nəfəsi kəsilir, onun dəxili yoxdur. Gərək şairlik də belədir. Köhdən, torpağın altından, yerin yeddi qatından, mən yerin altdan çıxdım, mən yerin üstdən gəldim, bir üzü göyə bağlı ilahi səsdən gəldim, ruhum halal mayadan, mayam nurdan, ziyadan, dağdan, daşdan, qayadan, dəmirdən, misdən gəldim. Haray sazı, ün sazı, ömür sazı, gün sazı, sinəmdə türkün sazı, dilimdə dastan gəldim. Mənəm haqqın aşığı, söz haqqın yaraşığı, eşqim Allah işığı, haqq adlı dostdan gəldim. Bulutlardan üzüldüm, çiçəklərə düzüldüm, Füzulidən süzüldüm, axdım Yunusdan gəldim. Yola döndüm, keçildim, suya döndüm, içildim, gülə döndüm, açıldım, oldum Gülüstan gəldim. Bugün sizin qarşınızda şeir oxuyan təkcə Zəlimxan deyil, Zəlimxanın dilinlə, Zəlimxanın nəfəsinlə, bütün babalar oxuyur, bütün nəvələr oxuyur. Müşfiqin duyğu yarpaqlarından dedi, şairə ilhamdan maya gərəkdi, anası çocuğa daya gərəkdi, şairəm söylür yerindən duran adamın üzündə haya gərəkdi, ondan yuxarıda daha gözəl bir bənd var. Dünən bir şairin keçdim yanından, ildə bir söz çıxmaz xəsit canından, eşqə ehtirası olmayan yetər, çıxsın bir dəfəli söz meydanından. Buyurun, xaş edin. Buyurun, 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 xaş edin. Koroğlu'nu vurmuşsunuz. Bilirsiniz ki bu paşalar Koroğlu'dan yaka kurtarmak için Kecel Hamza'dan istifade edilir. Demeli padişah deyip ki güzel bir kızı var demiş. Kim gelip Koroğlu'nu bir aktarı mene getirse o güzel kızı ona verecek. Kecel Hamza gelir yolun kırağında bir yerde Koroğlu'nun marşrutunu bilir. Yolun kırağında yıkılır. Koroğlu gelip Keçen'de başlayıp kıvrılmalar. Kıvrılmağa kıvrılmağa Koroğlu da çok büyük insanperver olur hem de mert adamlar eledi. Gelip atı sallayıp düşünür ki oğlum ne olur sana? Hey bes bir heftlerde az burada kurmuşam tertelebilirler. Hurcunundan yemeği götürür, bunu yemleyir, su da verir, başını sıralayır. Deyir oğlum başka bir şeye ihtiyacın var mı? Deyir yok. Onu da deyir ben gelip deyir yok baba. Ben geleyebilirim ama ben de atarım. Ben de atarım. Deyir, yaş gelmin terkime. Deyir, yok, gücüm yoktu. Kaldırır, atın üstüne koyan kimi, ya Allah, fızıldatlat gitti. Gedenden sonra, Koroğlu deyir ki, ay Hemze, sakla, yakın gelmeyeceğim sana, atı almayacağım senden. Ama bize kelime sözüm var. Gelip çamarta diyen de, bu atı nece aldın, usulü deme. Deyin ki, Koroğlu'nu yıktım, zorun atı aldım elinden. Şimdi bu mevzuda siz bir şeyi, bir balaca bir parça yazmak fikrinde değilsiniz. Mesela çok güzel olardı. Var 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 var. Bir bu. İkincisi, Zelmuhan Ali siz demokratik adamsınız. Son zamanlar bu aşıklara kadar koymuşsunuz ki benim şiirimi okumuyor. Şimdi bu aşık yazdı neylesin? Bu şiir el havasıdır. Bu şiir ruhanıdır. Bak bu kadarını ne zaman götüreceksiniz? Çok sağ olun. Koroğlu'yla bağlı
Çox şeirlərim var, amma bir balacasını da bilərəm ki, hərə bir cür ömür edir bizim ulu dünyada. Kim onu qocaldır, kim heç düşmür yada. Hər xalqın, hər millətin kişiyə məhəbbəti, nakişiyə nifrəti ilikdədir, qandadır. İllər ötüb keçsə də Koroğlu at belində Həmzə dəyirmandadır. Qaldı, mən qadağan eləmişəm söhbətini, bir xəyyamın bir rubayısını xatırlayıram. Mən nə vaxt dedim şərab içməsin Arif, mən meyxanlara etmişəm haram. Mən gördüm ki, ariflər, aqillər, alimlər, tələbələr, ziyalılar, hamısı Zəlimxanla nəfəs alır, Zəlimxanın şeirlərini oxuyur. Mən bundan qürur üstü duyuram. Amma təəssüflər olsun ki, üzdən İraq televiziya kanallarında, üzdən İraq çıxışlarda başladılar mənim sözlərimlə bəzi adamlar alver eləməyə, o onu təqqir eləyir, bu bunu ağzına gələn danışır. Onda mən dedim ki, mən qadağan eləyirəm, mənlə oxumayın. Orada mənlə oxumayın sözündən əvvəl bir söz işlətmişəm ki, mənlə oxuyun, amma mənlə əvvəl Zəlimxanı yetirən kişilər var, onlardan oxuyun. İltimas eylərəm gedən canlardan, dost düşmən içində yar oynamasın. Cavan da oynamaq ona xoş gəlir, bizə əksikliyi var oynamasın. Xudam mərdin işini salma müşkülə, əhli dili yetirsən əhli dilə, bülbülü gülə yaz gülü bülbülə, qönçənin üstündə xar oynamasın. Ələskərəm gözəllər də əzbərim, dilim qələmimdir, sinəm dəftərim. Zəhmət zillə çəkən yazıq əllərim, insafdım səndən ar oynamasın. Zalim oğlu bunu oxu, dalınan da Zəlimxan oxu da. Ona görə mən deyirəm ki, məndən oxumayın, o mənada demişəm ki, məndən əvvəl mənim dədələrimi oxuyun, sonra məni oxuyun. Bir də məni öz səviyyənizə indirməyin. Fikirləşin ki, oxuyanda kimin şeirini oxuyursunuz? Azər buradadır, bizim böyük sənətkarımızın, gözəl sənətkar oğludur, xanların oğludaşı xanların. Mənim şeirlərim hər dəfə xanlar oxuyanda ölüb dirilirdim. Deyirdim, deməsin, dəlidir huşsuz görəndə, yersiz qınamasın baxanlar məni. Qalar mı başımda ağlım kəmalım, azdı mı yandırıb yaxanlar məni? Aşiqin istəyi gözəlin nazı, gətirər hər ömrə baharı yazı, bilər nə deməkdir aşığın sazı? Duyar selə dönü baxanlar məni, xalları gülləri alıb canımı, yasaz öldürəcək yaxanlar məni. Qoy məni sənət öldürsün, qoy məni sənətkər öldürsün. Düşük, primitiv, bayağı səviyyəsiz adamlar mənim sözümü oxumasın. Mən onlara qadağan eləmişəm, aşıqlara, üstadlara yox. Həmçinin növbədə universitetimizə təşrif etdiyiniz üçün həm şəxsim adına, həm universitet rəhbərliyi adına sizə təşəkkürümü bildirirəm. Biz də təbriklərə qoşularaq 60 illik yubileyinizi təbrik edirəm. Mənim belə bir sualım olacaqdı ki, siz bir müddət öncə Space televiziyasında Dastanlardan Gəlmiş adlı bir proqram aparırdınız və mən fikirləşirəm ki, belə proqramlar sizin timsalınızda bizdə milli özünü deyir ki, milli şuurun formalaşmasında böyük bir rolu vardır və bilmək istərdim ki, sizin timsalınızda bu proqramların davamı olacaq mıdır? Təşəkkür edirəm. Mən də təşəkkür edirəm, gözəl sualdır. Amma rəhmətli Kamil Məlməli Qurbanovun Ələskərlə bağlı bir bəndi var. Deyir, elə qurbarını yar aşan olsun, rəqibin ürəyi yara aşan olsun. Nə deyim, Hüsnünə yara aşan olsun, Ələskər qoydum, elə söz qala. İndi mən dönə-dönə sizdən üzr istəyirəm. Dədə Şəmşirdə deyir ki, yaranmış bəşərə söymək ayıbdır. Ellər söyən kəsə söyməsən olmaz. Adama yaraşmaz özünü öymək. Yer var ki, özünü öyməsən olmaz. Özünü öymək mənasında yox, həqiqət kimi qəbul eləyin. O verilişi mən aparırdım. Sonra ürəyimdə problemlər yaranandan sonra həkimlər qadağan elədi ki, sən çox həyəcanlı çıxışlar eləyirsən, o ürəyin ziyanlıdır, bir də gördün güpultu ilə getdi. Ona görə qadağan elədi həkimlər, ona görə mən o verilişi aparmadım. Amma çox üzr istəyirəm sizdən, yəqin ham mən düz başa düşər. Ver mənə bir Zəlimxan, mən aparım, oturdum orada, həmən verilişi davam elətdirim. Ağız belə gedir, göz belə gedir, söz belə gedir, əl bu tərəfə gedir, mədəniyyət yox, şəxsiyyət yox, səviyyə yox, elm məsuliyyəti yox. Mən hər dəfə istənilən bir görüşə gedəndə deyirəm, qoy cavanlar eşitsin, gələcəyiniz var, bilin. Deyirəm Zəlimxan, bu çıxışdan sonra ya səni asacaqlar, ya da sənə heykəl qoyacaqlar. Bu sənin axırıncı çıxışındır. Və o psixologiya ilə millətin qarşısına çıxıram. Və bir də görürəm ki, millət ayaq üstə əl çalır. Yəni, məsuliyyət məsələsi var.
Ona görə onu davam elətdirmək çətindir. Mən hardan alım o adamı ki, həm muğamı yaxşı bilsin, həm sazı ki, bir tərəfində muğam olsun, bir tərəfində saz bunu aparsın. Amma keçi ki var, kasıbın nə idi prinsipindən, onu yəqin kimsə aparar, yarımçı qoymaz inşallah. Mən hörmətli rektorumuz icazə versə, sualları yekunlaşdıraq, mən bir şeirlə sözümü tamamlayıram və bu şeiri də ona görə oxuyuram ki, çox ciddi bir İctimai siyasi yükü mənası var bu şeirin. Bilirsiniz, mənim balalarım, xalqımızın baş ucalığı, dil uzunluğu, şərəfimiz, qürurumuz, adı Atatürk ilə qoşa çəkilən ulu öndərimiz Heydər Əliyevin tərcümə halını gedin, yaxşı öyrənin. Görün, o adam nə qədər böyük cismani və mənəvi sağlamlıqla, dəhşətli dərəcədə çalışmaqla, özünə əzab verməklə haralara gəlib çıxır. Gözünüzün qabağında kimlər ki, hakimiyyətdə anekdot danışdı, təpi vurdular dalından düz getdi. Gərək həyatla, cəmiyyətlə, dövlətlə, dövlətçiliklə zarafat eləməyəsən. 2-3 adam öz arasında zarafat eləyə bilər. Amma söhbət millətdən, dövlətdən gedirsə, ciddi olmalısan, söhbət sənin taliyindən gedirsə, mən qarşıma məqsəd qoymuşam, getməliyəm, o dağı aşmalıyam deyirsənsə, ona səfərbərlik üçün bütün məhrumiyyətləri gözün qabağına almalısan. Mən bir ulu öndərimizin həm də ad günü məqamlarıdır, sayın rektorum, bir məqamı xatırladıram. Bir gün bizim hörmətli generallarımızdan biri mənə zəng elədi, dedi ki, sən Milli Təhlükəsizlik Nazirliyinin 80 iliyində çıxış eləyəcəksin. Türkçə nə deyirlər OKKB-yə? MİT. MİT-in 80 iliyində sən çıxış eləyəcəksin. Dedim, la ilahe illallah. Bu MİT hara, şair hara, mən nə çıxış eləyəcəksin? Sonra açdı bunu mənə. Tədbirdən sonra açdı. Ulu öndər çağırır, general deyir ki, görüm, kimlər çıxış eləyəcək? Bir-bir baxır, deyir ki, onda o zaman Namiq Həsənov idi, deyir Namiq müəllim, bu KKB deyilən təşkilat şairlərin anasını mələr qoyub, hamısını güllələdib, hamısını qanına qaltan eləyib, Sibirlərdə çürüdüb və sonra bu təşkilata mən gəlmişəm, mən də bu şairləri ölümün ağzından almışam, yazıçıları, ziyalıları, neçə adamları ölümdən xilas eləmişəm. Burada niyə bir şair adı yoxdur? Bir də gördüm, deyir, yazdı Zəlimxan Yaqub. Bir də mənə zəngi oldu. O 7 oğlu istəyirəmdə bir yer var. Deyir, bala, proletarlar nədir? Deyir, proletar sən. Deyir, mən məndən proletar olar. Deyir, mənə, mən general deyiləm, hərbi adı, mən nətər? Da dedim, məlum oldu məsələ, çıxış eləməliyəm. Mən hərdən başlamalıyəm, öz-özümə sual cavab, birdən Səməd Durğun köməyimə çatdı. 10 addım kənarda yatmır təkə, gəzinir oylağa baş çəkə-çəkə. Gələn qaraltıdır, yoxsa təhlükə. Bir özünə baxır, bir ona ceyirən. Nə gözəl yaraşır muğana ceyirən. Elə çıxışı belə başladım ki, cənab prezident, min illər boyu, tarixlər boyu, nəinki insanlar, hətta heyvanlar da öz təhlükəsizliyi haqqında fikirləşir. Yoxsa Səməd Durğun deməz ki, gələn qaraltıdır, yoxsa təhlükə. Bir özünə oradan başladım, lap axırda bir şeirlə tamamladım. Fikrimi. Neçə il olar? 10 il üzərdə var da. 12. Hə, bəli. Düzdür, düzdür. Əlbəttə, indi cavanlardır, bunlar görmüyor. Gərək təbiətin qoynuna çıxasın.